Mən də söylədim ki, seçkiyə heç bir mane olmuram. Seçki saxtakarlıq olmamalıdır, saf düzgün olmalıdır. Cənab prezidentimizin qoyduğu qayda qanunlar sizlərə aid deyilmi? Mənə heç biri əhəmiyyət verməli və seçkini davam etdirdilər. Son bələdiyyə seçkilərində Axsafanın Yuxarı Göyzəli kəndindən namizədliyini irəli sürmüş Vüqar Məmmədli iddia edir ki, Axsafa rayonunda baş tutan seçkilərdə saxtakarlıq halları baş verib. Vüqar Məmmədlinin sözlərinə görə rayonun icra hakimiyyətinin nümayəndəsi namizədlərdən birindən 6000 manat pul alaraq seçkini həmin namizədin xeyrinə saxtalaşdırıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Məmmədli Vüqar Eldarov, Axsafa rayonunun Yuxarı Göyzəli kəndində yaşayıram. Mən 23 dekabr bələdiyyə seçkilərinə namizəd olmuşam və həmin kənddə namizəd kimi seçki məntəqəsində iştirak etmişəm. İştirak etdiyim zaman məntəqənin üzvləri Məmmədov Kamran, Hüseynov Əbülfət, Əliyev Natiq vətəndaşların abid vaxtı gəlməməyindən istifadə edərək buletin qutularına bir neçə buletin atmışdı və bunu mən aşkar etdim, şahidi oldum. Və yuxarı orqanlara məlumat vermək istədikdə mənim telefonumu əlimdən götürdülər və məntəqənin həyətində olan Axsafa rayon icra hakimiyyətinin nümayəndəsi Abbasov Nurəddin və kənd nümayəndəsi Əhmədov Yasini çağırdılar və mənə yaxınlaşıb söylədilər ki, seçkiyə niyə mane olursan? Mən də söylədim ki, seçkiyə heç bir mane olmuram. Seçki saxtakarlıq olmamalıdır, saf düzgün olmalıdır. Cənab prezidentimizin qoyduğu qayda qanunlar sizlərə aid deyilmi? Mənə heç biri əhəmiyyət verməli və seçkini davam etdirdi. Mən isə axşama kimi qaldım. Seçki qutaradıqdan sonra Kamran Məmmədov mənə yaxınlaşıb səs topluğu az olduğunu söylədi. Mən isə səs topluğu nə tez bilindiyini dedim. Mənə söylədi ki, əsas səs topluğu önəm deyil. Mən sənə öncədən söyləmişdim ki, sabahdan axşama kimi özünü yorma burada. Arif Hüseynov 6000 manat Abbasov Nurəddinə pul veribdir. O da olmalı idi. Qabaqcadan pulunu verib şimdi görmüşdür.